Şahlara sesledi, hamı deste destedi. Kur'an'da var sökende, hərə bir cür xəstədir, xəstədir. Kur'an'da var sökende, hərə bir cür xəstədir, xəstədir. Havalam xəstədir. Xəzan yaz havasında, balıq çöl davasında. Qarqabala çıxarır, qartalın yuvasında. Qarqabala çıxarır, hala qartalın yuvasında. Bir kəməndi sevincimiz dəyişib kədərimiz həməndi həməndi sevincimiz dəyişib kədərimiz həməndi həməndi havalar həməndi Xəzan yaz havasında balıq çöl havasında qarqabala çıxar qartalın yuvasında qarqabala çıxar hadi qartalın yuvasında Şovensaz havasında, pullu pul davasında İnsan kazan kaynadır, şeytanın sobasında, sobasında İnsan kazan kaynadır, şeytanın sobasında, sobasında Abalan sobasında, Xəzan yaz havasında Balıq çöl davasında Qartabala çıxar, qartalın yuvasında Ay Azad! Kül oldu başımıza, qonşular yenə suyu tökdülər təpəmizə! Gəl bax! Hani mənim bağlarımı, markalarımı? Dəli şeytan deyir, çıx yuxarı! Qanına qaldır elə bu vicdansızları! Çıx bıçağı mənə! Yaxşı, yaxşı! Yastığın altındadır markaların! Hə? Sən məni də! Balanı da markalarına qurban verəsən. Nə söhbətdir? Allah eləməsin. Özünü kapa basmayı, hamı çörək bıçağı. Özünü kime göstərirsən? Heç olmasa çıx yuxarı başa sal onları. Yaxşı. Eşidirsən, bir ki məhkəmiyə verəcəyəm sizi. Atalar yaxşıdır. Öç günü ən qabanda. Asqır olsa deyər, yoxudur bunu. Görevlərimiz nə gündədir? Əcəb işə düşmüşük. Allah sizin bəlanızı versin. Asqıranın qabağında öskürməsən. Yəni, öskürən qabağında asqırmasan, deyək burnu yoxdur. Nə var, hə? Nədir? Belə qapı dirəllər, hə? Bura sənin ötərin səbəz qapısıdır, gedirsən, gəlirsən, döyüzsən, gedirsən, gəlirsən, döyüzsən. Bura şəxsi mülkiyyətdir, ya ki... Bəsər. Bəsər? Sən, siz özünüzsüz. Sənin o həyat yoldaşındır. Adamın başına dəfələrlə su tökəndə, qapını belə döyər. Lap sındırar da. Hə? Harada qaldın sən? Oy, Allah amansan, bu yenə gəl. Nə deyirsən, hə, dedin? Qadını daldı gizlənmə. Çıx bari söhbət eləyə səndən. Nədir? Mələni surətlə. Aa, Zayna, dur, görün, dur. Dün düş, nədir, ha? Dünləşmə, qarda qarım, əlim itin qarından bulayacaqsan. Hə, dün biz sən ol, Allah izinə baxıb ki, Zoya məni bıraxmır. Hə, sənin mitilini ataram, hə, çıx ki. Nevlənmə, qarda qarım, nevlənmə. Yer qadağım yer içər, ə, kişi ilə kişi qarışar. Sən öyle şey düşməmişsin, ə, çıx gət balanı. Yer, yer. Nə var ya, dimdik? Su təymişik başına, belə yaxşı eləmişik. Get harasını şikayət elə məndən. Eyb yoxdur. Vaxt gələr, peşman olarsınız. Kim? Biz? Ay, sən öləsən. Biz heç vaxt heç nədən peşman olmamışıq. Su dövmüşük, belə əcəb elib dövmüşük. Əlimizin içindən gəlib, içinin içindən gəlib, içində bir noxud var, onun da içindən gəlib. Nədir, yer get da, nə gözlər bərəldib sən? Nə get deyirəm, ha? Göz köpəyə oğlu, bir də bizim qapını döymə, heç
eşittin? Ağzında kırk tavuk kimi kırk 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 kıldıysan burada. Kalkın kişisiyle ne mutlursan? Seni mut seni! Gir gülüm! Elimizde işimiz yarım çıkalım. Biz de kalk kimi avarızda dön ya! Sar sar köpeği şu anı! Az o ya! Az o ya! Heh. Ne oldu? Söydüm bir abur eledim ola. Bak inanan taşa dönsün inanmayan kembere. Olmadı daha bu da. Azat. Azat. Hiç olmazsa düş zirzemiden suyu bağla. Ay şöyle onlar küçeden birbaşa özleri için linye çektiripler. Ay onları görüm okyanda boğulsun. Ne eğilirler ya bunlar bu kadar suyu. Ne bileyim. Yaxşı, indi ki böyle oldu, ben özüm onların dersini veririm. Şöyle gitme, şöyle ne lazımdı demişim indi bağlayarlar da suyu, ay şu... Ay Allah... Bir gün yuxudan ayılıp göreceğim ki, bütün markalarım suyun içindedir. Yok, gerek bir şey fikirleşim. Etibarlı bir yer aparım markalarımı. Bütün hayatımı onlara həsr eləmişəm axı. Yaptadınız kəlləsi yazın. Yezid oğlunuzu yezid. Bir çim su da dövmək bura. Azoya, bura gelen sen dayının başı. Ne olup kadın alım? Ya bu dıydığa bak sen Allah. Heh, cemaatta namus gayret kalmıyor. Senin popalına bir namus olur. Ay! O hoş arvadını gönder üstümüze. Hoşu kimdi? İsteyin laf nenesini göndersin. Birilerini çok görmüşüm. Bu dege bunun da zurnası vereceğim eline. Üfür üfürü gidecek. Sen gir o yana. Gir şunu meşgul. Gir dunu. Böyle pit terpenir. Ne var Azak'e? Nedir? Ne lazımdı? Koymazsız arabamızda oturak. Koymazsız elimizde işimizi görek. Koymazsız insan kimi yaşa? Kes ne içeri ben, kes kes! Kes içeri ben! Qara məni basınca, mən qaranı basım de sanki. Ay arvad, krantı bağla, istediğin kimi yaşa de. Sən söz deyən var, küçədən birbaşa su çəkdirmişsiniz. Lazım olanda bağlaya da bilmirik. Küçədən linya çəkdirmişəm, sahne dəxili. Xoşun gəlmir, geç şikayet elə. Upravdom var, Uçaskovi var, məhkəmə var. Avropa Şurası var, Milletler Təşkilatı var, Domkom var, geç şikayet elə. Abacı, görürsən bizim arvah nə təri savadlıdır? Boş vaxt olan kimi uzanıp kitap okuyuruq biz. Ta sizin kimi komşuları gəzmirik. Mən heç kimi təpəsinə su tökmürəm. Elə bilirsən bizim arvah tökür, yox. Mən tökürəm suyu. Deyir, su gələr daşa dəyər. Kitlikler başa dağılır. Az, az, az! Az, bırak tiyatı zat değil ha! Az, sürü karavana! Az, git şikayet ele bizden! Git suda ver beni! Yeri gidemiz lan, yeri! Kilsin lan! Demeyim odur ki, paltarlar kalıp suyun içinde. Yeri sığ, hiç sıkma. Serife! O canında su kalsın, tükürsün tepelerini. Yürü başına dönün, yürü. Abacı! Bir de o cırtkoz erine de ki, buralara az herrensin ha. Ben ildirimam. İldirim çakanda, sel su götürür dünyanı. Elimden hata zat çıkar, külfet kalar başsız. Demeyim odur ki, işti şayen. Eğer istesen ki, su gele daşa deye, kirpikleri kaşa deye, İşareyle ikimiz fikirleşip bir şey
Çinərik də. Qurban olum o günə, baş gələ başa dəyə, a qonşu, ay zoya. Sən yenə də bu zibillərlə oynayırsan, heç utanmırsan azar. Bu nə sözlərdir? Heç səndən gözləməzdim şöylə. Bax, sən bilirsən ki, bu markalar mənim üçün nə qədər əzizdir. Bilirəm. Bilirəm, balandan da, məndən də əzizdir. Uşaq bugün sabah əskərlikdən qayıdacaq. Gəlib nə görəcək? Köhnə hamam, köhnə taz. Hər yeri çıb tökülür. Axı, mən nəyə bilirəm? Nəyə bilərsən? Hə. Min dəfə sənə demişəm, sat bu zəhrimar markaları. Uşağın qayıtmaq üçün təmir elətdir bu xarabanı. Yox. Marka ilə təmir eləmək olmaz. Olar. Fərəc də deyir olar. Sən haçan mənim qardaşımın sözünə qulaq asmısan ki, indi də qulaq asasan. Ay, şölə. Salavat gücə bağlıdır axı. Gərək pulum olsun ki, təmirə başlayayım da. Pulsuz nə eləyə bilirəm axı? Yazçı babayam. Qabaq, sovet rejimində belə idi ki, kitab çap elətdirdin, o da sənə gətirib pul verirdi. İndi kitab çıxarmaq üçün geri özün aparasan, əlindən pul verəsən. Yenə şükür elə, filatelistlər cəmiyyəti dadımıza çatır, körüyü pulumuzu ki çıxarırıq. Pis yaxşı, maşın da veriblər mənə, ayağımı ki yerdən götürür. Olmaz sə maşınından, aciz səni, aciz. Of, kaş mən kişi olaydım. Kişi olub nə edəcəydin ki? Əşi, nə bilim, daşdan pul çıxardardım. Fərəci görmürsən, başı boyuna qurban. Tüp, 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 maşallah, maşallah. O da yazı poz adamıdır da. Hər şeyi var. Top vursan, vardı öylətinə dağılmaz. O boyda nəşriyyatın direktorudur. Bacarır da o. Bak, dedim, götürməni yanıva işə, götürmədi. Bilir də, əlindən bir iş gəlməyəcək. Pul qazanmaq kişinin qanında olmalıdır. Səndə də ki, o qabiliyyət yoxdur. Bilirsən nə var? Hı. Bir yol tap, fikirləş. Azad. Hı. İstəyirsən Fərəci çağırın, bir məsləhət al onunla. Ya. Yox, deyirəm, 52 min dənə işi var onun. O bura gəlməz. Əla xorək pişirərəm, gələr. Nəyir o, sən pişirdiyin xorəkləri? Kişi qurmandı, onun pişirdiyi xörəklərin dadı adamın damağından getmir. O nə qədər yaxşı xörək pişirsə də, mənim yeməklərimdən ötürü ürəyə gedir. Oh. Bir dəqiqə, hə. Alo, Fərəc lazımdır, deyin bacısıdır. Yanına bir dənə katibə də götürüm. Salam qardaş, necəsən? Bacın xallarına qurban. Haa, görürsən də, mən zəng eləməsəm, sən zəng eləmirsən. Dünən gün orta yuxuda görmüşdüm səni. Azadın canı üçün, gördüm piti yeyirsən. Əla piti pişirəcəyəm, gəlib yiyərsən. Hı? Yo, valla heç nə yoxdur. Heç bir şey olmuyor. Elə bir balaca belə məsləhətimiz var. Yo, heç nə lazım deyil. Hər şey var, bacı canı. Quran haqqı, hər şey var. Barda içkimiz də var. Azad içən deyir ki, alır yığır bara. Tək bizim bara od vuran sən olasan, ay qardaş. Markaları satmır ki. Bir dəvədə qonşular başımıza su tökəndə, markalar olacaq heç nə. Heç sata da bilməyəcək. Ardan, bugün yenə suyu tökmüşdülər başımıza. Biz də əlbəyaxı olduq da onlarla. Xəbəri azad döydü ya onları. Yaxşı qardaş, gözləyəcəyəm. Bacı xallarına qurban, gələcəksən. Oldu canım gözüm, oldu. Öpürəm, sağ ol. Doluyursan məni? Əlbəttə doluyuram.
Ne olar? Gelen sefer başımıza su tökülende bir yerde kalkarız yukarı. Senin yanında mı onları aburlarını bükerim eteklerine, gözlerinden görersen. Hiç ayıbı yoktu. Ucalsın binalar şehrimizde, bundan koy şad olsun şehrimizde. Birbirini sevsin güzel cavanlar, onların eşkinde ebediyet var. Toy olsun bu yeni tikililerde, bundan koy zövk alsın tikililerde. Yansın gül ışıklar evlerimizde, güneş tek nur saçsın evlerimizde. Budur cemiyetin... Məlim, Alik ilə izik gəliblər. Yaxşı, lap yaxşı. Nə istəyirlər? Pamoymu, naşot albumu. Həş, bunlar mənim lap zəhləmi töydülər. Ablam, dedim ki, bu qonaqların şəkillərini çəkib yapışdırsınlar albuma aparım verim nazirə də. Vallah, nə bilim, deyirlər, sizi görmək istəyirlər. Sən can üçün qoymurlar da əsərimi yazım. Gör ha vaxtı, mən naların həyatından... Payıma yazıram. Bu qutaran bilirəm ki. Öyrətmək olmasın. Bəxram müəllim, işdə olmur, evdə yazında. Elə bilirsən evdə olur. Bütün günü belə tikinti dairəsində sənin gözünün qabağında keçir ki. Evə daha çandan açana gedib çıxırsan, onda da telefon zəngləri, qonaq qara, televizor, nəvələr. Olur bə ya. Belə geçsə, gərək. Gecələr yazam. Ya da ki, o başdan nə? Mən bu poemanı qutarmalıyam da. Necə bilirsən? Nə bilirəm. Yaxşı. Çağır gəlsinlər o gedələri. Görüm nə deyirlər. Baş üstə. Vaxtımızı bir iki dəqiqəliyə almaq olar Bəhram müəllim. Tipi qalabar abotu. İki dəqiqə uza keçdi, bir, iki. Hə, yaxşı. Zoğal çeynəməyin. Kesin otunu görək nə istəyirsiniz. Müsaadenizle eyleşmey olar. Ha, oturun dedimse demey olar. Bacıoğlu sen başlayacaksan yoksa ben diyeyim. Bu çıtı dayday. Ha, Bəhram müəllim. Siz bize tapşırmıştınız ki idaremize konağa gelen Türk inşaatçılarının şekillerini çekek ve albüm düzeltek. Ben de onların ekslerini, fotolarını çekmişim. Evvelce siz bakın. Ha kişi. Albumu düzeldin, sonra bakarım. İyicik düzeltmek istemir. Niye? Koy özü düşsün. He, benim kızıldan kıymetli vaktimi niye elimden alırsınız? Abala, İzzetullah. Slusuyu bas. Bu kişiyi konaklar harda olublarsa, onların şekillerini çekip. İndi sen bunu yapıştır albuma, getir ver mene de. Bakram Gurbatıç, ya po-azerbaycanski очень плохо говорю. Разрешите мне свои мысли... Ha, bura bak! İzzetullah. De bakalım Gütrazıç. İstiyorsan lap böyle moltanı dilinde ərz elə. Sen beni başa sal görüm. Bu kişinin çektiği bu şekilleri albuma yapıştırmakta ne problem var? Bakram Gürbatıç. Здесь проблема в дизайне. Hansı foto? Hansı fotodan sonra будет? А. И еще, еще один момент. Этот альбом не годится. Это альбом? Это какой-то блокнот. Это не годится. Абсолютно. Mənə belə gəlir ki, yaxşıdır. Əli yül əla. Da, əla, da?
Takdi ala, özün yapıştır. O şekilleri ver bana. Buyurun. O albomu da ver görüm. Buyurun. Gidebilirsiniz, özüm yapıştıracağım. Bahram Gurbatıç, minister ete ne primet. Girgin salacak. Ну, конечно, это ваше дело, но... Но'сыз adı yoktu. Çok sağ olun. Gidebilirsiniz. Behram Melim, siz yapıştırabileceksiniz. Belki... Ben sonra geleyim. Yapıştırarım. Hoş geldiniz. O kızım. Bəli. O ya abala. Bəli Bəhram mənim. Get bir stəkan çay gətir. Baş üstə. Xəbərin olmadı. Bunlar qanımı yenə qaraltdılar. Bu yaracılıq belə şeydir də. Oy çıka. Gərək yaradıcılıq zamanı sənə heç kim neynəməsin, mani olmasın. Gərək gecələr işləyəm. Başqa lazım yoxdur. Mən bu poemanın axırına çıxmalıyam. Nədən yazırsınız? Bəhram müəllim. Если не секрет. Bay. Bay. Nədən yazacağım, abala? Nədən yazacağım? Aqızım. Əlbəttə ki. Tikintidən. Tikintinin poeziyasından. Tikinti mənim həyatımdır. Bəs poeziya mənim nəyimdir? Poeziya... Ürəyim. Ürəyimdir. Əlbəttə ki, ürəyi unutmağa mənim haqqım yoxdur. Amma həyatımı da yaddan çıxarda bilmərəm. Çünki bunlar hər ikisi biri-biri ilə üzü surətdə bağlıdırlar. Şair necə gözəldir. Ayrılar mı könül candan? O de, yazıp yapıştırmışam başımın üstünden. O içki, o içki. İstiyorsan, istiyorsan, sana poemamdan bir parça okuyayım. İsteyirəm Bəhram mənim, ama belki... Əvvəlcə bir stəkan çay gətirin sizə. Yox, çay sonra da içilər. Sən qulaq as. Ev olsa toy olar, toy olsa uşaq. Əhalinin sayı xeyli artacaq. Evdən asılıdır qardaş evlənmək. Əvvəli ev olur, sonrası lənmək. Bu söz mənim deyil, Əlbalanındır. Hacıyev soyadlı, Nərbalanındır. Əlbalanındır. Əlbala kimdir? Bəhram müəllim. Əlbala mənim dostumdur. Cavan vaxtı deyirdik ki, Əlbala niyə evlənmirsən? O deyirdi ki, evim yoxdur. Deyirdi, evlənmək sözü iki hissədən ibarətdir. Ev bir də lənmək. İndi onun adını yazmışam bura ki, payamama. Sərt çap olunanda görər, oxuyar. Küsər inciyər, sonra deyər ki, dostu yada salmır, ondan stat gətirir, adın çəkmir. Oviçka, sənin can üçün, balalarımın əziz canına and olsun, indiyə qədər nə yazmışamsa, hamısı öz sözümdür. Poeziyada mənim heç kimə ehtiyacım yoxdur. Bəhram müəllim, nəcəb indiyənə kimi şiirlərinizi kompozitorlara paylamam? Düz deyirsən.
mahnının ömrü uzun olur. Eşi bu təvazikarlıq koyur ki, bir de düzü ehtiyat edirəm. Deyirəm bir de orada deyirlər ki, bu öz işiyle məşğul olmur. İncimin Bəhram müəllim, no, düz demirsiz. Boy? Çıxıb kimi böyük yazıcı, həkim olub. Ne danışırsın? Mən çox böyük adamlar tanıyıram ki, şairliyi kurtarmayıblar, ama pay ettiler. İli yazıcılığı kurtarmayıblar, ama pisat edilir. Bizim konşumuz, Canik Zülfiyarov. O neydi? Moskvada kompozitorluğu kurtarıb. İndi isə süpermarket iştədir. Vay atı. Çox olur belə şeyler Bəhram müəllim. Özü də mütləq klip çektirmək lazımdır. İndi çox moddadır. Если вы хотите, у меня есть знакомый клипмейкер. Я могу ему сказать. Я сама тоже могу сняться в клипе. Buna bak, akşam oldu, hele hiç ne yazıp yaratmamışam. Sen belirle, Oyçka kızım, git bir stekan çay getir. Eşim, bu Alik'le izi tamam kanımı karaldıkları. Ben bu payım üzerinde tezden köylenmeliyim de. Git kızım, git bala, git çay getir. Bacın xallarına qurban ay Fərəc. Düzdür, mən sənin kimi yemək pişirə bilmirəm, amma vallahi əlimdən gələn eləmişəm. Yaxşıdır, yaxşıdır. Amma belə duzunu çox eləyibsən. Gərək hər bardağa üç barmağın arası nə qədər duz tutursa, o qədər duz tökəsən. Bir də pitiyə gərək əvvəlcədən pişirilmiş bir neçə şabalı datasın. Biraz da gavalı turşusu. Bunu mənə Şəkidə öyrədiblər. Vətənidir də. Pitinin vətənidir Şəki. Valla. Fərəd, deyirəm sən bu xoreyi pişirməyin dalsıca geçseydin. Yəni aşbaz olsaydı, dünyada məşhur olardın heysə. Bilmirəm də bizim cəmaat bu bacardığı işin dalsıca niyə getmir? Arvat qoymadı da. Deyir ki, məndən soruşanda. Deyirəm ki, ərim nəşriyyatın direktoru. Bəs yemək pişirən olsa nə deyəcəydim? Deyəcəydim ki, aşbazdır. Qurban olum, ay Fərəc, yemək öz yerində. Sən bir bu azada məsləhət ver. Hə, Fərəc, nə məsləhət görsən? Qurbi yaxşı-yaxşı yiyim. Söhbət qaçmır ki. Fərəc, bacı qurban, birdən doyarsan xəbərin olmaz, ha? Yox, bacı doyanda deyəcəm. Ay bacı, sen yine bir şey hazırla. Bu pütülerin neyse doymadım ey. Yakın gel. Bak ay bacı. Pütüyü hazırlamak için gereği eti seçip olasan. Ya kol etinden dirsekten biraz yukarı. Ya da ki bud eti olsun. Bedene yakın hissesi. Orası şirin olur. Bir de her bardağın içine artık olmaz. 100 gram kuyruğu atasan. Bu piti var da. Sen vermiştin. Hazıram sana. Onun kuyruğu asıydı. Ona göre doymadım da. Yine var getiriyor. Yok. Yok. Bəsdir da. Sen yeni bir şey hazır. Et var. Var. Kartof ne der? O da var. Etle kartofu hırda hırda doğruyorsan. Biliyorum. Kartofu uzun soğan. Eti de hırda hırda nazik doğruyorsan. Doğruyorum. Bol bol soğan tökürsen. Ah soğan olsun. Soğanı da ölmeye koyma yakışı. Yakışı. Onun için de yakışacak kızak getir. Biz de burada oturak ağzından söhbet edelim. Abaj, abaj. Şoraba var evde. Ürey basmak için. Var var. Getir. Bu dəqiqə getir. Getir. Ama Fərəc, esas söhbəti mən siz eləmiyin. Yaxşı. Yaxşı, yaxşı mı? Oldu. Dəqiqə. Oldu. Yezne, senin
Barına bir gün od koyacağım ağara. Qurbaldı sənə. Yaxşı viskilərim də var orada. 20 ildir yığıram. Mən içən döyürəm də, xoşum gəlmir içməkdən. Niyə? Sonra əziyyət verir də mənə. Yəni, az içirsən yesinə, ondandır. Nə bilim, valla. Azad. Bəli. Markaları ver, satım sənin üçün də. Yox. Fərəd. Ölsəm də markalarımı satmaram. Axı, mən... Filatelistlər cəmiyyətinin sədriyəm. Necə sata bilərəm markalarımı? Adama nə deyərlər? Yeznə. Sözüm. Söz. Söz qadan alınma Yeznə. Söz, söz. Bizə də elə bu qalacaq. Gəl bunu da içək. Bu nədə tökülür yuxarıda? Narahat olma. Təmiz sudur. Fərəc, Həzrət Abbas haqqı bir gün gəlib görəcəksən ki, bacın ölür. Allah eləməsin, ay bacı, Allah eləməsin. Vay, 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 vay. Bu da bütün olmadı ki, oldu diyeti çıxı boş. Ölməmişdən qabaq məktub yazıb qoyacaqam ki, mənim ölümümdə günahkar... Qonşularımızdır. Xeyr, günahkar azaddır. Arağın içinə töküldü ki, bu da oldu Türk raksı. Mən neyiniyim, ay Fərəc, mənə bir çarə. Demişdim də sənə, ay bacı. Dedim ki, çalış, ərin, o markaları satsın. Əla bir müştərim də var, təmir də eləyərsiz, hələ biraz da artıq qalar. Bilsən nə qədər deyirəm, neynim yola gətirə bilmirəm də satmır. Yaxın gəl. Bax, gəl, biz birlikdə Azadı dilə tutaq ki, tez təmirə başlasın. Azı bilmirək təmir nə olan şeydir. O ki təmirə başladı, markaları nədir? Sabah tumanını da çıxardıb satacaq, ey. Qorxulandan qapını açmadılar. Vay, bəs indi biz neyiniyək? Hə, sizin indi cəmi iki yolunuz var. Ya gərək bu evi dəyişi başqa bir yerə köçəsiz, ya da burada bir asma tavan eləyirik, altına da bir novalça düzəldirik. Ucunu da çıxarırıq küçəyə. Yuxarıdan nə su axırsa, axıb tökülür. Düz küçəyə, vəssalam. Belə şey olar. Bəs mətbəxi, dəhlizi nə edəcək, hə? Ora basma tavan eləyərik. Dəhlizinkini çıxardarıq bloka. Mətbəxin novalçasını da o tərəfdə çıxardarıq küçəyə də. Nə var ki burada? Ya, ondansa evi dəyişmək yaxşıdır. Həm də bunların sifətini görməlik. Evi dəyişmək üçün bilirsən nə qədər pul lazımdır? Bəs təmir eləmək üçün pul lazım deyil. Ay, Yeznə, gəl təmirə, əvvəlcə həmamxanadan başlayaq. Bacım yazıqdır. Vannanı dəyişək, sonra unitazı, sonra... Nə bilim, valla. Ay, Yeznə, sən Yazıçılar İttifaqının üzvüsən də, hə? Hə, 20 ildir üzvlük haqqı verirəm. Ağlıma yaxşı bir fikir gəlib, Ay, Yeznə. Yazıçılar İttifaqından icazə alırsan, bir dənə müsabiqə keçirirsən. Bir də görəcəksən ki,
sənə əsər gətirənlərdən biri prorabdır. Tikindi də işləyir. Öz deyəsinə çalı şeir müsabiləsi keçir. Bizim xalqımızın ürəyi gedir də şeir yazmaqdan ötürü. Birinci yeri də verirsən, həmən o tikindi də işləyən proraba. Və salam. Birdən prorab olmadı. Onda necə? Evet, olmadı, olmadı da. Səndən nə gedir ki? Bununki bilirsən nədir? Allahdan buyruq, ağzıma quyruq. Bu istəyir ki, elə hər şeyə hazır nimçədə gətirib qoysunlar bunun qabağına. Yo, mən nə deyirəm ki sən? Çox ağıllı fikirdir. O tutaq ki, bastırdı. Mükafatı mən hansı pulla verəcəyəm, hə? Ay kişi, onlara pul lazım deyil. Şan şöhrət lazımdır. Başa düş. Zamanı adam olmaq lazımdır. Qardaş, zamanı. Süz görmək, süz. Qurban olum, ay Fərəz. Az iç, sonra valla ürəyin ağrıyar. Abacım, mən hər gün içmirəm ki. Nastreynim olanda. Elə bugünkü kimi. Ayəsinə, gəl bunu da içək. Götür görüm, götür. Bunu da içək, sizin o yuxarıdakı qonşularınızın... Allah vurub onları. Var yoxunun sağlığına da. Müsabiqa, müsabiqa. Göndərəcəm payımam bu müsabiqəyə. 3-4 gün üstündə işləyib göndərəcəm. Oyçka. Bəli, bəli. Belə elə. Kim zəng eləsə, dönün tikintidədir, obyektdə. Kim gəlib eləsə, dönün gedib ezamiyyətdədir, yox. Oldu. Hə, 3-4 gün kabinetin qapısını bağlayıb, ələyəğin yığışdırıb payımanı göndərəcəm bura. Oyçka. Telefonları da yazılıb, ha. Mənə bax, götür bu qəzeti, get zəng elə, öyrən yor müsamiqənin başçısı kimdir, dəqiq öyrənib biləndən sonra mənlə calaşdırarsan. Bəxram müəllim, mən inanıram ki, siz birinci yeri tutacaqsınız. İndidən sizi təbrik edirəm. Sağ ol. Götür o içqa, götür get, get bala, zəng elə, mənə qabaqçıdan danışmaq düşmür, ey qızım, get bala, get. Bəxram müəllim, Alik ilə İzik yenə gəliblər. Alik gəlsin, İzik rədd ilə getsin. Alik İziksiz gəlməyəcək axı. Gəlmir, cəhənnəmə gəlsin. Əgər mən bu müsabiqədə yer tutsam, kitab bıraxdıracam. Mən gərək şair olaydım. Axı, əvvəllər mən yaxşı şeirlər yazırdım. Niyə tərk etdim bu şeir yazmağı, özüm də bilmirəm. İndi yəqin ki, xalq şairi idim. Ehtiyac, ehtiyac məni bu günə saldı. Gördüm tikintidə çörək var. Əvvəllər neynədim, usta işlədim. Ev təmir elədim. Pillə-pillə ucaldım, amma ürəyim neynədi, qaldı poeziyanın yanında. Eh, qızım, heyf, heyf insana ömür bir dəfə veririz. Nəysə, qızım, sən gedişinlə məşğul olsun. Alik, mən izikin nə deyim bəs? Denən geçsinlər, beynimi xarab eləyiblər onlar bir dənə albuma görə. Nə xoşdular, nə xoş. Oya! Sluşuyu vas, Bəxram müəllim. O İziklə Alif gedəndən sonra özün məşğul olarsan bu albomla da, şəkillərlə də. Mən poemanı axıra çatdırmalıyam da. Hörgüsü örülüb, suağı vurulub, qalıb bircə nöqtə virgülü. Hə, ən əsası odur ki, zəng elə öyrən gör müsabiqənin başçısı kimdir. Amma onların yanında zəng eləmə, ha, qoy o İziklə Alif də geçsinlər, sonra eləyərsən. Başçısı. Bəhram Qurbətoviç məşğuldur, qəbul etməyəcək. O, oya xanım, bəlkə... Yaşı skazala. Gedək, baca oğlum. Dəy-dək, ничего. Посмотришь, я добьюсь, и в конце концов его снимут с работы. Баca oğlum, yuxarıla bilsək, bu
tikinti idaresinin reisi oğlu ve işini gücünü atıp şiir yazmakla meşguldur. Onu bağışlamayacaklar. Buyursun. Ne? Gidek. Day day. Ты иди. Я сейчас. Мне нужно кое-кому позвонить. Да. Да, да, да. Оя ханым. Сау ол. Dedim axı, reis məşğuldu. Dedim axı, mənə mane olmasınlar. Nə lazımdır? Baxıram, Qurbatıç. İmiyici vedun... Dur, dur! Sözü de. İmiyici vedun... ...şto Alik... ...всю жизнь был вашим противником. А вы думаете, что я ваш враг? Да. Наоборот. Я ваш друг, Бахрам Гурбатыч, и вам нужен именно такой сотрудник, как я. Молодой, перспективный, ханда энергичный. А этот Алик, пережиток прошлого. Ему же давно на пенсию пора, этому кефтару на габельстанлых. Астафрулла! Бахрам Гурбатыч, Бахрам Гурбатыч, я знаю... Вы обиделись на меня, да? Ама папа джаным, вы ульсы на хагьера. Я хочу довести до вашего сведения, что я фотографирую выше, лучше, чем эта рухлядь. Чух, мэр! Чух! Издам ханда гуя Алик нам бир-бирюзе дост дейлсиз. Ама кэхо сэнын далынжан далышир, кэхто сэн онын далыйжан. Ах, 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 ах. Başım batsın belə millət. Ay qız Zoya. Bəli, Bəhram. At bunu bayra. Sudavu istəyim. Ничего. Потом вы поймете меня. Но тогда уже будет поздно. Я вас предупредил. Шыхачы. Bu iş vaxtı yaradıcılıqla məşğul olmaq mənim üçün zədədir. Salam Bəhram müəllim, necəsiz, nətəsiz, keyfiniz? Biz də yaxşıyıq, duacıyıq, oturmuşuq. Bütün məşhur yazıçılar, şairlər hamısı buradadır. Bəli, müsabiqə göndərilən materialları oxuyuruq. Sizin poemanızı Münsiblər Heyətinin ən ləyaqətli üzvlərindən birinə verəcəyəm. Bəli. Mənə elə gəlir, birinci mükafat sizin olacaq. Dəyməz, dəyməz borcumuzdur. Tikinti sayəsində sizin kimi şair yoxdur. Bəli, ayın axırı üçün. Bayram hədiyyəmiz olacaq da sizə. Sağ olun, var olun, gül olun, bülbül olun, qəfəsdə olun. Olmayın, öpürəm sizi. Azad müəllim, çox əsər var. Surxay, mən varam. O qədər belə jürilərin üzvü olmuşam. Ozan müəllim, oxru vaxtlar elə bu mükafatları biznesmen yazıçılara verirlər. Biz də belə eləyərik. Yo, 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 yox, qardaş. Adam hörmətdən düşür. Bir daha deyək. Mən şəxsən, düzü düz, əyrinə əyr yazacam. Düz demirəm, valla. Ət, hələm nə öyrən var, nə görünü söyən. Mən nə indirəm, sizin üçün eləyirəm də. Bizim cəmiyyətimiz yaratdığımı cəmiyyət, kasıbdır, lüddür. Müsabiqə keçirdik. Heç bilmirik nəticədə pulu qalibləri haradan verəcək. O dəvətnaməni, Allahın dəvətnaməsini harada çap elətdirəcək. Fərəc demişkən, müsabiqəyə materiallar göndərənlər arasında böyük, pullu-pullu adamlar var. Ümidimiz olar hədə. Mən istəyirəm, birinci mükafatı tikinti idarəsinin rəisi Bəhram Ətəmovu verim. Gözəl poema yazıb inşaatçıların həyatından.
Oxuyarsınız, görərsiniz. Azad müəllim, biz hələ heç bir dənə əsər oxumamışıq. Sən hələ bir üzrə mükafat paylayırsan. Olmadı da. Da onda bizi nə çağırmısan bura? Əcəb şeydir vallahi. Şah. Azad müəllim, indi ki belə oldu var. Mən jüridəki fəaliyyətimi donduruyam. Vəssalam. Bat. Azad müəllim. O tikinti idarəsinin rəisinə səni ver. Mən tələsirəm, çıxım gedim. Hələ bir dəqiqə deyən Surxa. Gedirəm, gedirəm. Azad müəllim. O prorabın adı necə oldu? Bəhram Hətamov. Söhbətim olub onunla. İcarəyə də yer götürəcək. Dəvətnamələri də çap etdirəcək. Ölmək istəyirsiniz, gedin. Nədir ona deyək? Mazandarana. Deyirsən, o dəvətnaməni də, arendanı da Bəhram müəllim təşkil eləyəcək, hə? Bəli, bəli. Dadi, bunlara mükafat ver, min boyunlarına. Sən də yaxın. Mənəbə, Azad müəllim, o qaliblərə var o. Bir şeymişək verərlər. Sənətkarlar, gəlin biz mədənilinizi deyərlər Bəhram müəllimi hürkütməyək. Fərəz demişkən sözümüzü vamla deyək, bir-bir. Əvvəlcə dəvətnamə, sonra tədbirin keçirilməsi üçün yer, sonra qaliblərə pul. Azad müəllim, qoy o bizim pulumuzu versin, mən qaliblərə boş pul taparam. Səhniyə çıxıb mükafatlarını alarlar, düşən kimi gizlincə qaytararlar. Düz demirəm, valla. Ələ, Surxay, sənin başın xarab olur. Kim sənə pul qaytarar? Cəmaatı hələ salırsan. Azad müəllim, mənim var o. Bir dənə əla təklifim var. Deyin. De, de, de. O, prorabın adı nədir? Bəhram Hətamov. Hə, hə, o Bəhram müəllim var o. Qoy bizim hərəmizə, çox deməmi, adam başı 500 dolar versin. Biz də həmin puldan 5-6 şirvan ayrı verək o qaliblərə. Heç onlar da qəhtərməsin, cəhənnəmə ki. Bayandın. Danışar. Amma birdən-birə yox. Hər telefon zəngində bir xahiş eləyərəm. Oldu. Mən razı. Mən də razıyam. Yaxşı, siz gedin. Gedin, mən özüm Bəhram müəllimlə bir də rahat-rahat danışacağım. Gedin, gedin. Azad müəllim. Əleyküm, əleyküm, əleyküm. Əleyküm, salam, 5 artı. İkisini zapas, biri nəsək, su içək, usağı getdi. Allah səni sağlasın. Azad müəllim. Məşğulam, məşğulam, Şirin Qulay, məşğulam. Azad müəllim. Maşın xərəbdir. Ola gəmcədim. Olar oğul, olar, olar. İki şirvan. İki şirvan. Sən mənə təngi gətirirsən, ha? Hə, neyni mi? Maşın xərəbdir də. Gene. Ay, sağ ol. Allah balınlar olsun. Allah o bircə balon üçün bu maşınla gəlin gətir inşallah. Sağ ol. Get, get, get. Qızım, salam Bəhram müəllimi zəhmət olmasa. Jürünün sədri də Azad müəllim. Bəhram müəllim, salam mələkən. Hə, yenə mən sizi narahat edirəm. Laf yaxşı, laf yaxşı, laf yaxşı. Əziyyət verirəm əzsə. Xoşdur, xoşdur, xoşdur. Hamı getdi. İndi təkəm. Əsər bizi verdin Surxaya. Surxay Elcanlıya. Yaxşı, laf yaxşı. Tapşırmışam. Yaxşı deyə yazacaq. Laf yaxşı, laf yaxşı. Bəhram müəllim, mən bilirsiniz əsas nəyə görə zəng elədim? Mənim bir problemim var. Buyur görək, nədir sənin problemin? Evdə təmirə başlamaq istəyirəm. Ustalara ehtiyacım var. Laf yaxşı. Ünvanı de görüm. Tağı Şahbazı 112. Yoldaşım gedib oğlumun yanına. Oğlum əskərlikdədir axı. Deyirəm o gələnə kimi təmiri qutarım. Bizim ustalar yaxın olanda təmir həm keyfiyyətli olur, həm də ucuz başa gəlir. Deyirəm, zəhmət olmasa, tapşırsaydınız, məndən çox pul almasınlar. Onsa çox pul yoxdur, əlim aşağıdır. Bir dəqiqə dayan. Oya, sənə bir ünvan deyəcəm. Tağı Şahbazı 112.
Denen oraya yaxşı ustalar göndersinler. Özü de denen kişiden ancak materyal pul alsınlar ha. Yaxşı da Azad müəllim. Görüşer inşallah. Allah size can sağlığı versin Bəhram müəllim. Arvatçılığa bir sürpriz eləyim gerek. Necə? Yaxşı, yaxşı. Yaxşı, sağ ol. Nelerdi de onu? Arvatçılığa gerek eləyək sürpriz. Arvatçığa gerek eləyək biz sürpriz, dikilib ucalır şəhərimiz, kəndimiz. Şahlar səstədi, hamı dəstə dəstədi. Quranda var sökəndə, hərə bir cür xəstədir, xəstədir. Quranda var sökəndə, hərə bir cür xəstədir, xəstədir. Havalam xəstədir. Xəzan yaz havasında, balıq çöl davasında. Qarğa bala çıxarır, qartalın yuvasında. Qarqabala çıxar, hala qartalın yuvasında. Dünya güllü kəməndi, hər gülü bir kəməndi. Sevincimiz dəyişir, kədərimiz həməndi, həməndi. Sevincimiz dəyişir, kədərimiz həməndi, həməndi. Abalam həməndi. Xəzan yaz havasında, balıq çöl davasında. Qarqabala çıxar, qartalın yuvasında. Qarqabala çıxar, adı qartalın yuvasında. Şovensaz havasında, pullu pul davasında. İnsan qazan qaynadır, şeytanın sobasında, sobasında. İnsan qazan qaynadır, şeytanın sobasında, sobasında. Abalam sobasında, xəzan yaz havasında, balıq çöl davasında. Qartabala çıxar, qartalın yuvasında. Azad müəllimsizsiz? Bəli. Salam mələkim. Bəli. Mən Zeynalam. Usta Zeynal. Salam mələkim. Hoş geldiniz sizə. Necəsiniz? Uşaq da qurbandır. Bəli. Ayıb olmasın, mənim çəlik. Bəli. Buyurun içəriyə. Buyurun. Siz de... Yok, buyurun. Vay, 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 vay.
köçəndən heç təmir eləməmiş, hə? Usta, hamamxananın kafelləri sovetdən qalmadı. Pravodkalar da pis gündədir. Özüm ölüm, bizim burada ən azı 3 aylıq işimiz var. Usta, deyirəm bir mətbəxə də göz gəzdirim də. Keçin, əyləşin. Buyurun. Usta Zeynal. Bəli. Deyirəm, əvvəla baxın, hesablayın. Deyim, bunun xərci nə olacaq? Nə xərcə? Bir şey ki, Bəhram müəllim tapşıran, nə xərc? Bir şey ki, sizin kimi ziyalımız üçün, sizin kimi şairim üçün eləyək, nə xərc? Hər şey qurban olsun, sizin heykəl başı uzaq. Çox sağ olun, çox sağ olun. Amma mən həqsamı bilməliyəm də. Özü mən təmir istəyirəm belə, lab qısa vaxtda qutaram. Bir həftəyə. Nə qədər? Uzaq başı 10 günə. Nə danışırsınız? Azad müəllim, bir həftəyə 10 günə təmir eləmək olar. Təmir ağır işdir. Oğlum kəskəridədir, indi anası onun yanındadır. İstəyirəm yoldaşım gələnə kimi, qutaraq təmiri, sürpriz olsun. Olsun da, daha bir həftəyə 10 günə yox da. Yaxşı, nə deyirəm ki? Siz başlayın. Qutara bilməsəz, yoldaşımı göndərərəm, qaynım girə. Burada iş çoxdur, müəllim. Əvvəl gərək divarlar qaşınsın. Usta! Ay, bəli. Bugün Allah qoysa bir işdən-mişdən görəcək, yoxsa... Yox. Hələlik instrumentləri yer ver elə. Müəllim. Müəllim. Hə, bəli. Biraz pul ver, gedək material alaq. Sabahdan bismillah eləyəcəm. Nə qədər verim? Hələlik bir paçka ver də. Nə qədər? 100 şirvan. 1 milyon mana? Ay məlli! Ay məllim! Remont üçün 1 milyon nədir axı? Düz demirəm usta. Biz hələ bugünlük 1 milyon istəyirik məllim. Sabahları Allah... Zeynal qardaş, mən ona görə öyrənmək istəyirəm də bu təmir mənə ümumiyyətlə neçəyə başa gələcək? Onu bilməsəz yaxşıdır. Elədir. Xırda-xırda verərsiniz, gözünüzə də görünməz, ürəyiniz də sıxılmaz. Nə deyirəm ki? Amma məndə 1 milyon yoxdur. Nəy? Nə qədər var verim, gedin bazarlıq eləyin. Sonrasına baxarıq. Hə, nə olar məllim, canın sağ olsun. Necə məsləhətdir? Xəriqdiyənə oxşam. Xərəc arzusuna çatır, deyəsən. Markalarımı satmalı olacaq. Yox, gələ, Bəhrəm məlumə bir də zəng edeyim. Ustalar başa düşmürlər ki, mən kosmetik təmir eləmək istəyirəm. Yüngül varı. Bax, bax, bax. 1, 2, 3. Ay, müəllim, nə əziyyət çəkirsiniz, ay, müəllim? Nə əziyyət çəkirsiniz? Əziyyət çəkmirsiniz. Məllim, bizə maşını da verin. Mənimki remontdadır. Yaxşı, bu dəqiqə təşkil edərəm. Şirinqulu! Ay, Şirinqulu! Hə, qalq, qalq yuxarı bir dəqiqə. Azad müəllim. Bəli, sənət gör. Ayıb olmasın, o nə şoförü saxlayırsan? Cücü oğrusuna oxşuyur o. Bacı oğlu, yaxdı şoförü. Əli təmiz, əyağı təmiz. Savaş isən gətirməyən o. Lazımdır. Salam əleyküm. Yenə hardaydın, ay Şirinqulu? Bir balaca işim var, dadaz mənim. Özün bilirsən də. Sən də vaxt düzələcək sana, Şirinqulu. Düzələcəyəm, Azad müəllim, düzələcəyəm. Bir şey qalmıyordu da. Allah, ölənlə və rəhmət eləsin. Saçın saqqalını da qarıb. Yaxşı, neysə, apar, apar bu ustaları. Təmir üçün material alacaqlar. Yaxşı, gedin, gedin.
Azad müəllim, bunlar hardan bazarlığı rejeler? Böyük oradan. Hardan? Böyük oradan. Ana! Azad müəllim başını böyüşünə gelip çıxar ya, hə? İstəyirsən yolda xarab olub qalsın, mən boyda kişi qalım qalasıma təliyə eləyə, hə? Eyb yox, özümüz maşın tutub gedər. Hələ. Onda maşın pulu da verin də Azad müəllim. Sağ ol müəllim, cibin dolu olsan. Getdin ha. Getdin. Nar götürürsən, qəşəng. Nar. Götürüm onu. Elə sıxırsan onun üstünə. Olur bomba. Yanında da bir dənə Ruskaya vodka. Ay can, ay can. Odur ki, qardaşlar, gəlin bunu içək. Bizim bu doğma vətənimizin, nazı nemətlərinin, yəni fauna və florasının sağlığına. Sağ ol, müəllim. Sağ ol. Əla sağlıq. Sağ ol, sağ ol. Ay oğlu, hansı floran deyir? O... Sen deyən de öyle, təbiyyətdən danışır məhəllim. Bir de... Alo, Vəli, eşidirəm. Ha, nə danışırsınız, dəli olubsuz siz? O boylu şapka olarak ki, ooo... Mən özüm indi gəlirəm, bu saat gəlirəm, 10 dəqiqə mən oradayım. Yaxşı uşaqlar. Siz nuş eləyin mənsiz. Mənim işim çıxdı, təcəli çıxıb getməliyəm. Azada deyərsiz ki, onu gözləyə bilmədim. Gələn kimi, mənə bir zəng vursun. Boş. Yaxşı. Sağ olun, salamat olun. Sağ olun, müəllim. Nuş olsun sağ sizə. Ol, çox sağ olun. Sağ olun. Yaxşı oğlan da, dayı oğlu. Yaxşı oğlan. Allah canın sağ eləsin. Siz ənə görək. Mən gözlərim üstə, dayı oğlu. Süz deyirsən, süzüm də. İşimizin yüzümüzün adı nədir? Biboğlu. Ay can biboğlu. Ya burnunda çapın vardı. Boy. Dayı oğlu. Bu vaxtadan görməmişdim bunu. Haqqan görsün. Ne şeyim ben bu storiyasını sana danışmamışam. Canım sağ olsun. Olsa bekarsılıq dini danışaram. Demek bir defa uşaqlıqda... Ha. Ha, heç bir iş görməmsiz ki. Abiddir de abi. İnsaf buz olsun, öldüm ki mən. Bir ətək pul xərcləmişəm. Borca salmışsınız məni. İstəm mazan müəllim. Hər şey qurban olsun, heykəl başınıza. Amma aqqan gördüm, gəl pul lazımdır. Pul köpəyoğlu şeydi müəllim. Çox köpəyoğlu şeydi. Dayıoğlu, sən öləsən. Bu burnumun çapığı pula görə olur. Müəllim, sən əmcan, bir dənə bu çapığa bax. Bu burnum uzundur, bir de böyle hakikaten bak. Burnum, burnum. Ağzıma sokma yine. Gözüme girsin sen burnun. Söküldüm ben. Gerek yine. Borç alan.
Esas can sağlığıdır müəllim. Düzdür, düzdür. Can da belə şeylərdən asıldı da. Adım yazıcı, özüm lüt. Sən hələ bilirsən, biz milyoneriyik. Əlimiz xəmirdi, qarnımız aç. Elədir, elədir. Bunu görürsən qurbanı. Bax, meylan tutana oxşuyur. Yaxşı da. İncə sənətin üstün qutarıb. Musiqili komediyanı. Fərqlənməyinə, Yaşar Nuriyevin tələbəsi olmuşam. Məlum, bir daha oxuyun. Nə oxumağa da, oxumağa yeridir bura sən də. Məlum oldu, ha, bir daha oxu da. Başçı sən, otur səsim yerində dör, nə oxu, oxu, buyur. Məlumun xətirinə. Boğazım yaradı, axı, məlum. Yaxşı, məlum sizin xətirinizə. Boğazım yaradı. Binay biliklərə şərab doldurun, şərab doldurun, şərab, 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 şərab. Mən də ki, ali təhsilli mühəndisəm. İnşaatın üstünü qutarmışam. Öy bir tresdə prorab işləyirdim. Allah mərdməzanın önü yıxsın. Amin, amin dayı oğlu. Yaxşı da. Yaxşı, tez-tez işləyin, yaxşı. Tez-tez işləyin. Qonşular da insafa gəliblər deyəsən. Daha az tökmürlər başımıza. Yaxşı, mən gedim tələsirəm. Axşam üçün yemək içməyə gətirəcəm çünki. Məllim, ay məllim. Salla, gələndə gəndə bundan alarsan. Kənək zədə alıb eləməyə qaçışdırmayaq, bundan. Qardaş, məndə o qədər pul yoxdur. Bu dəfə yerlə araq alacaq üçün. Məlim, nə zəhmət çəkirsiniz? Hələ barınızdan bir-iki butulka götürərik də, olar? Yox, onlara toxunmayın. Onlar kolleksiyadır. 20 ildir yığıram. Yaxşı, gələndə yenə ondan alıram sizin üçün. Məlim, məlim. Qaynın gəlmişdi, dedi, mənə zəng eləsən. Fərəş, mənəm. Fərəş. Satıram. Markalar mı? Axşam gəl apar. Fərəz, olar mı? Şövlə qaydandan sonra bir-iki gündə sizdə qalsın. Çox sağ ol. Axşama qədər. Məllim! Sənlə gələndə bir-iki paçka sigaret alə, sigaretimiz qutarıb. Malibra, usta Malibra çəkir. Ağından olsun, ne məllim? Çox sağ ol. Diyanadan neyinsən, bu hala qoymuşsan, bunu gedir bə ya, bunu qoymuşsan onun üstündə, görmüşsən qutluqdur. Hələ gəl, hələ oyuncu görsən sən, hələ yenərsən, gələrsən. Mən üçün oyuncu olub. Qasabləşmə, hə? Bu Azad müəllim harada qaldı, gəlib çıxmaz ki. Darıxma, harada olsa indi gələr. Gəldi ki, hələ. Azad müəllim, olmasın Azad. Xəstələnmiş, hə? Ay, dədən var. Nə dədə, rəngi rufun abbaqdır, Azad müəllim. Meydə oxşuysa, sənə nə olub? Yaxşı bir həkimə göstər özüqü. Düz demirəm, valla. Məndə heç nə yoxdur. Vaxt az qalıb, vaxt. Gərək bugün Bəhrəm müəllimlə o zal, dəvətnam haqqında o məsələləri həll edək. Həki, zal banket heçək. Sən bizim pul məsələmizi həll elə. Mən qaliblərin pullarını dedim də, həll eləməyə hazıram. Amma qaytarmaq şərti ilə. Amma öz aramızdır. Payım əllat bezdarını da. Çox zəifdir. Zəifdir, işləyər yollar ələ. Birinci yer onundur. Kişi gör, nə boyda payımı yazıb. Necə yəni bezdarınıdır? Azad müəllim, öz aramızdır. O mən oxuyanlar bura. Onlar da bir şeydir. O zaman təsər göndərmirdi, neyin, öldürək özümüzü.
Ne deyirsiniz? Ayın axırı için qutaraq məsələləri həll eləyək. Kişinin yanına getməliyəm. Zaldı, dəvətnamədir. Banket məsələsini həll eləməliyəm. O birisi məsələlər də yarımçıq qalıb axı. Hı? Nə deyirəm? Mən razı. Mən də razıyam. Azad müəllim. Əla fikirdir. Bu işi çox gecikdirmək olmaz. O proraba denən dəvətnamələri də çap eləsin. Arendan da danışsın. Və salam şiht damandır. Ey, ey, ey. Bu atıstı olmaz, bu. Danışırsan da. Bütün televiziya kanallarından gələcəklər. Respublika bizə baxacaq. Bəli. Mənəm. Nədir usta Zeynal, nədir? Nə hadisə baş verib? Hə? Onda niyə gəlməliyəm? Yəni, aç bakulovka. Yaxşı. Yaxşı. Yaxşı, gedin, yubanmayın. Gedin. Salam, Bəhram əli. Hə, nə tərsən? Necəsən? Necə ola bilərəm, ay Bəhram əli? Pis. Hə, laf yaxşı, laf yaxşı. Bay, bə pis niyə? Sonra danışarıq. Bəhram əlim, istəyirəm mən sizi təbrik eləyim. Münsiflər heyətinin iclası indicə qutardı. Səs vermə nəticəsində birinci yer sizə verildi. Təbrik eləyirəm. Elə bu münasibətlə istəyirəm yanınıza gəlim. Bəzi məsələlər də orada həll eləyək də. Laf yaxşı, laf yaxşı. Qəşən bir təntənəli məclis düzəldəcək. Alimləri, yatçıları, ictimaiyyətin nümayəndələrini ora dəvət edəcək. Sonra onlara yemək içməyi də gərək verək. Güngülvari, elə bu məsələlərlə əlaqədar yanınıza gəlmək istəyirəm. Hə, nə olar, nə olar. Laf yaxşı. Nə vaxt gələ bilirəm? Hə, la belə indi cənab, dur gəl. Hədər getdi ömrüm, hədər. Nə doyçka, nə də qızım, nə də bala. Bunlar təcili sənətlərdir, sizin imzanız lazımdır. Ay, o içka, nə imza, nə sənət! Sən məni təbrik elə! Nə münasibətlə? Bayımam birinci yer tutub, Hə? Sizi təbrik edirəm. Çox sağ olun. İndicə elədin, özü də kifayət qədərincə. O içka. Xəbəri eşidən kimi ilhama gəldim. Yeni bir əsər başlamışam. İnşaatçıların həyatından. Düzdür, həzmi bir qədər kiçik olacaq. Amma çox dərin bir payım olmalıdır. Bunu qutarım, Qarabağdan yazacam. Ümumi dərdimizdən. Ay qızım, oy içka, mən sənət adamıyam. Mən yaradıcı adamam, gəlir düşmüşəm bu dey inşaatın içinə. İnsan gərək sənət seçəndə hər şey ölçüb biçsin. Amma mən neynədim? Nə ölçdüm, nə də biçdim, tələsdim. Məndə olan qələm kimdə var? Bizim nazir mənim hesabatımı oxuyanda deyir ki, A Bəhram, gərək sən şair olaydın. Görə, necə arif adamdır bizim nazir. Adicə qələmdən hiss eləyir ki, bu qələm o qələmlərdən. Hə, bax beləcə nə. Oyçka, qızım, bu yaxınlarda təntənəli bir məclis olacaq. Sən də aparacaq ora. Gəlin mənə tamaş eləyərsən. Sonra da gəlib, Qarabağ dərdimizdən yazacaq. Bu barədə heç nə yazılmır. Həyatını, ömrünü yazıçılığa həsr eləmiş sənət adamları. Niyə susurlar baş tapamıram? Amma mən yazacam, mütləq yazacam. Bəhram müəllim, mən indidən sizə uğurlar diləyirəm. İcazə verin, sizi təbrik edim. Elədin də, indicə. Bəsdir. Ala. Vaxtınız olanda sənədlərə qol çəkərsiniz. Sənəd, sənəd.
Mecliste bütün telekanallar iştirak edecek. Benim meclisimde hengame fıskırık olacak. Oy çıka. Bilirsen ne var? Nedir? Çay getirim size. Yok, çay yok oy çıka. Bu defa başka şey içmek lazımdı. Kömeyle. Bura. Olar Behram Ali. Vay Ayazat müəllim. Buyur buyur. Oy çıka sen git. Git bana. Hürmetli Behram müəllim. İcazı verin sizi birinci yer tutma münasibetiyle ürəkdən təbrik edim. Bu münasibetle sizi qucaqlayım, öpüm. Sağ ol, çok sağ ol Ayazat müəllim. Size uzun ömür, can sağlığı, fəxri xiyab. Fəxri tertipler, mükafatlar arzulayıram, vallahi diləyirəm. Mən bilirəm bu işdə sənin xidmətin çox böyükdür. Əyləş, əyləş bir əllərlə, vuraq keyfimizdə olsun. Yo, ben vuran deyiləm. Keç otur. Necə nə vuran deyilsən? Buyur, buyur, götür. İç ha, iç. Bu işdə sən çox zəhmət çəkmişsən. Mən neynəmişəm ki, mən əlimdən gələn eləmişəm. Bir də sözün düzü Behram əlim, sizin əsəriniz yüksək səviyyədə yazılıb, he? Bunu bütün jüri üzvləri hamısı xorla dedilər. Sizin əsərinizə yüksək qiymət verən yadçımız da bunu dəfələrlə vurğuladı. Sizin sağlığınıza. Sağ ol, Ayazad müəllim. Sənin sağlığına. Sağ ol. Ayazad müəllim, necə xoşbəxt adamsan, yazıçısan, qələm sahibisən. Başka sənətlər sizin sənətin yanında nədir? Heç nədir? Bu şairdir, yazıçıdır, bəstəkardır, rəssamdır. Bunlar hamısı belə xalqın mənəvi sərvətləridir. Azad müəllim, açığı bu mənəvi sərvət sözün mən qəzetdən oxumuşam. Mənim xoşum gələndir, özgələrin hazır fikirlərini öz fikrim kimi qələmə verim. Behram əli, buna sizin heç ehtiyacınız yoxdur. Sizin sözünüz hər şeydən yüksəkdir, hər şeydən mənalıdır, dərindir. Çox sağ ol, sağ ol. Laf yaxşı. O dəvətnaməni ver bir baxım. Bay, bu nə gündədə? Sən bunu neynəmsən? O vəziz eləmsən ki? İstəyirsə təzdən yazaq. Yo, ehtiyac yoxdur. İndi verirəm qız kompüterdən çıxardar. Bay. Bək, qalibin adın dəvətnaməyə yazmırsınız. Xeyr. Buna ehtiyac yoxdur, xeyr. Yo, əgər işləyirsinizsə yazaq. Yazsaz yaxşı olar. Məsləhətdir. Mən də nazirə göstərirəm, o da məni tədbirə bıraxar. Yoxsa həmin vaxt zəng eləyər, görər yoxam. Deyər balam. Mənim bu boyda idarə rəisim görəsən, hardadır, nuş? O da mənim gözlərim istə. Sağ olun, sizin sağlığınıza. O şokolad götür. Behram əlim, deyirəm bir zal götürmək lazımdır arendaya. Sonra da bir yüngülvari alipurşu eləmək lazımdır. Fanta, kola, butirbrot. Biraz da içki məsləhət olsun, cəmatın keyfi kök olsun. Bay, bunlar da mən eləməli ya. Behram müəllim, bu qaliblərin arasında imkanlı şəxsiyyət ancaq sizsiz axı. Nə deyirəm Ayazad müəllim? Sən axı demişdin, mən münsifləri heyətinə də nəsə verməliyəm, hı? Bəli, Behram müəllim, bəli. Yaman çox xərc çıxırı. Neyni, ay Behram müəllim. Bu tədbiri geri yekunlaşdıraq da. Heç kim kömək eləmir bizə. Yaxşı, yaxşı. Gət görüm. Təmirin necə gedir? Təmirdən danış. Pis. Dərdimi təzələdiniz Behram müəllim. Borca düşmüşəm. Ustalarımız yaman baxaçıdırlar. Mən filatelistəm axı, hə? Çox qiymətli markalarım var.
bu akşamalarda satıram. Markani inirsen, uşak zat dövsen ki. Behram Ali, ben bütün hayatımı markaya sirilemişim. Bu benim hobimdi. Ben Filatesler Cemiyeti'nin sedriyem akı. Bizim idaremiz var. Ben maşım veribler. Ne olsun, bir bazı köynedi. Ayağımı iki yerden götürür. Cemiyette bilseler ki ben markalarımı satmışam, bunu bana bağışlamazlar hiç bak. Marka da sonra yığarsan da, sen təmirden danış. Ne kadar xərcləmişsən? Deməli dur. Yen olsun. 3000 dolar. 2500'ini borc almışam. Behram Əli, deyirəm ustalara tapşırılsaydı ki az pul alsınlar, ne yaxşı olardı? Tapşıraram, tapşıraram. Ama ay Azad müəllim, təmir üçün 3000 dolar çok dur. Benim təkcə ayak yoluma 8000 pul getdi. Ne kadar? Sekiz min? Ne oldu Ayazat müəllim? Eşi arxayın ol, tapşırıram seni incitmezler. Azat müəllim. Ha? Tamam. Onu soruşmak istedim. Ne? Galiblere ne kadar pul vereceksiniz? Adama 100 dolar. Simbolik mükafatlı da. Kambiyetin içine koyacağı evvelceden tapşır edeceği galiblere ki zavat şende gizlince kaytarsınlar. Cemaat yeri görmesin. Ay oyunuz olsun ki. Daha bu mükafat olmadı ki. Ha bu sirkli baştan ayağa. Ne ne ay Behram Əli. Bu pazar iqtisadiyyatı bizim anamızı, atamızı yandırdı. Gelir yerimiz yoktu da bizim. Azad müəllim. Ben gedim. Ben gedim. Ged Azad. Size uzun ömür, can sağlığı, fəxri xiyam. Fəxri mükafatda tertipler arzulur. Gedin, gedin, gedin. Gedin Azad. Behram Əlim. Telekanallardan da dəvət edəmişim. Yaxşı. Hansı gələcəklər, iştirak edəcəklər. Onlara da gerek biz bir balaca pul verək, razı get. Özüm. Onları özüm həll edəyərəm. Sağ ol. Şərifli kino adı. Avara. Zeyna. Sənin canımsın. Müəllimin qonşuları yenə də su qoyublar açıq. Akişi elə bir şıdırığı yağış yağır, sən öləsən. Ay, nə kar adamdır ha bunlar. Nə kar adamdır bunlar. Müəllim yaxdı yazdı. Salam Melek. Bak yukarı, o heyvere koçlar, o diginen ki, suyu bağlasınlar. Bağlasınlar da. Ara bu kadar iş görmüştü, düzeltmişti, zahmetimiz hamsa. Hamsa battı, hamsa. Bu da. Ha. Değil müəllim, değil, su basıp alemi. Kurban, Haycan. Böyle geçse ilin ahırına can pırdı yok. Deme dayı oğlu, deme, sen canın çok koç aldık ya biz burada. Şimdi neyin yiyeyim biz? Neyin yiyeyim? Gedek bala bala gillədəydi. Hə? Baş üstə gedek da yox. Bu gələr də aşağıyə. Siz dişləri aşağıyə. Gələ bilirsiniz, seçi yurtdu gələr. Bu gələr də aşağıyə. Siz dişləri aşağıyə.
Ay sonam. Kurban olum o gün. Baş gelen başa değer. Ay balam. Kurban olum o gün. Baş gelen başa değer. Ay sonam. Gülüm haya. Yarım haya. Harda kalar sana ay kız, sen bu gece, ön yıkanlar ay kız, ay bu gece, ön yıkanlar ay kız. Gülçimdaz. Kapı dövme. Sen öyle kişi sen seni veriyecek. Sen bu uzdengen kabağında sürüttüme çekeceğim. Yaşı vermeyeceğim kapını böyle dövmeyeceğim. Ece vermeyeceğim. Elimin içinden gelir. İçinin içinden gelir. İçinde bir tane... Nerede o hani? Neyse. Onun içinden gelir. 17. defaydı başıma su dökürsün. İnsaf buz olsun da. Hemen tamir ettireceğim bakayım. Of! İşgülü sen Ersen. Ersen benim evime işgülü gelipsen. Seni tutturacağım seni. Ece bileyim isimcem. Böyle adamlarla görüşten geldim. Çağır o arsız erbi bayra. Tez. Arsız küme değilsen ha. Arsız dözün sen bir şerefte bir namusta bir gıriyette şartıda lafı dözün sen bildin. Allah'ın onunla verir ki İdoş evde yoktu. İdoş evde olaydı ha. Kelle meyallah giderdin karavana. İndi ki böyle oldu. Benden incimeyin. Ha! Korktuk ha senden. Gitar istiyorsan şikayet ile. Avrupa şurasında, milletler teşkilatına. İstiyorsan ailesi, iç habere. Bildin ha, dimdik. Az o ya! Hadi bizde geçin. Ha sen ne sürtük maça hayatsız adamsın ha. Ha dediler akı ben evde yok ama. Ne bileş bay doğuş. Sen niye böyle kadar yeriysen akı? Ha? Ha niye abırsızlık edip sen beni çırakına bindirirsen? Ne bileş. Akı sen bizim evimizin dahil işlerine niye karışırsan ha komşu? Ne bileş be kadın oğlum. Sen akı niye bizim hukuklarımızı bozursan? Az o ya. Az bırak et sen dayanın başı. Nasıl kadın oğlum ne bilmem ne? Az onu çıkart bari toba benim elim ona değil son buradan olacak. Ay kadın oğlum sahip zevkinden karşısız gayrın. Ama adam öldürmüyor. Ne bilmem ne indi onun cevabını özür vereceğim. Oğlum sen sen bu yaşına bak oğlum. Ne bilmem ne kadın oğlum. Ay! Bilirsen Merdan kimdi? Benim dayım bıraklı ol değil. Bıraklı ol. Seni tutturacağım seni. Fermer tesarifatıdır ki bura. Toyuq cüce, koyun. Neler ekmişsiniz burada? Pomidor, xiyar. Bunlara su çatdırmaq olar. Mavir he. Xiyar girsin gözüne. Xiyar da bizimdi. Badımcan da bizimdi, pomidor da bizimdi. Ne istəyirik əkirik, ne istəyirik belə suluyuruq. Elindən sonra da suluyacaq. Ben sizin pomidorunuzu da. Xiyar buzu da. Bu ellerimle dibinden kopartacağım. Dınqış sen kimsen ki benim pomidor xiyarımı dibinden kopartırsan. Benim indirme cin atına ha. Ben ildirimam. İldirim çakanda hiç bilirsen ne olur. Neyle ha? Ay! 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 Öldüreceğim onu. Kadınlar var göz önümüze kalsın. Ben dedim bırak beni. Sen onu öldürürüm. Vay! Vay! Mundar oldu! Bu mundar oldu! Tutacaklar sen! Ay dost tutacaklar! Ay dost! Tutacaklar seni!
Asay oğlunun kızı kirisene. Ağlını keçe yamayım. As türkülü yeliyip belesinin canı bərk olar. Ayıldırış, deyirəm belki suyunun nefesində donundan qayıraq. Aa, öyle niye baksan? Televizyonu da görmüşəm donu. O prokuror dayının başa kıpsat bu tüfəngin qundağını sənin o yambızında söndürəcəm ha, bəsli. Aa, dök göz. Gerek benim evimde mi bunlar olaydı? Hay, gerek benim evimde mi? Hiç eybi yoktu. Hiç eybi yoktu. Evvel gedirəm pravdoma. Sonra polise. Tutturacağım sizi. Gədə çox şortu şüvəni salma sən öləsən. Bu dəfə də bu tüfəng açılsa, o dünyalıq olacaqsan, ha? Sen söylerim, bir de ben kapımı dövsem, seni seni tutturacağım. Ne işe kor köpeği oğlu. Benim dayım prokuroldu ha, bildin? Prokuroldu. Benim ne işe kor? Sen öylesin, eslime, neslime, kendime, keseyime. Hamısını kol çektirelim ki sen ne işe korsan. Cibine sen tutturarım. Durmaya burada, yere burada, yere. Elsiz. Yere. Elsiz. Ne elsiz, ne yürüme. Elsiz. Döküz köpeği oğlu. Ey ayıldırış. Keşme de senin bu kızın ağından. Az kala kala salmışsın ey bizi. Ne ayırmaz o ya. Malıma el deyende elə bilirəm ki dedemin görünü qurdalıyırlar. Yatmış qeyrətim oyanır. Qıyatına qurban olum ayıq olur. Ne oldu sana? Zəngünə həkim ağarır. Qurban su gətir oradan. Əkşi, hər şey qurban olsun sənin bu heykəl başıva. Bu övdə, bu remontda. Bu de, şoförün də gəldi. Nə olub ələ? Salam mələkim dayı da. Heç nə olmayayım, narahat olma. Asad müəllim biraz özünü yaxşı hiss eləmədi. Başına bir iş gələri bir daha. İşin təhsilinə bax. Niyə nə olur? Maşın xarab olurdu. İstəyirdim bundan pul götürəm, bu da belə. Alo. Kimdir? Mesmi xanım. Məlim. Mesmi xanımdır. Yaşlar itibarından. Mesmi xanım. Bir, nə xoşdur. Deyir ki, nə sözü var hələ mənə düşür. Müsabiqə birlik tərəfində keçiləcəkdi. Kurul təqəbağı olduğu üçün yuxarıdan göstəriş belədir. Məsbah xanım, daha nə sözün var? Yaxşı, yaxşı Məsbah xanım. Mən də belə nə xoşamdır. Azad müəllim, müsabiqənin nəticələri o söz. Ləğv olundu. Nə oldu ya bu kişiyə? Bəlkə skoru çağıraq. Hüseyin o, deyəsən bu öldü. Ağzı xeyirli qaçar, hə? Ala, pulsana tut. Nə deyir o? Nəyə tutun? Ala, nəbzini yoxla. Yoxladım da, day, day. Deyirəm bəlkə pəncərələr arasın, biraz hava gəlsin. Hələ açmam sən, hə? Tez bazar. Alo, Oya xanım, ete ya Master Zeynal. Mış yas nafodumsə, Azad müəllim doma. Tabi şahbazı da. Bəhram müəllim skazi, Azad müəllim konçılsa. Şkonçılsa. Zakonçılsa. Əşi umer də çarşı nebesi. Şey kızı şey. Fatihə! Allahümme sallallahu aleyhi. Övladlarım, binaların her biri poetik nümune kimi ne olmalıdır? Ha? Sənət əsəri olmalıdır. Gələn il en yaxşı yaşayış binası için müsabiqə elan eləyəcəm. Müsabiqədə əsas şərt həm forma həm də nə olacaq? Məzmun. Ay sağ ol, afərin, afərin oğlum, övladım, məzmun olacaq.
Yani hem yaraşıklı hem de keyfiyetli binalara ne ineceğiz ha? Geçeceğiz. Körradın. Üstünlüğü vereceğiz. Övlatlarım. İnşaat nedir? İnşaat. Poeziyadır. Mertebelerse misralardır. Gerek bu misralar birbirinin üstüne ele dizilsin, ele ucalsın, ele yükselsin ki bütünlükte ne tesiri bağışlasın? Poema! Evet, siz buna neye çağırmışam? Bu dediler mi bir qeyd edin, yadda saxlayın? Onu ver, verir. Sənət əsərləri necə biri-birindən fərqlidirsə, binalar da elə olmalıdır. Biri-birinə nə inəməməlidir, oxşamamalıdır. Sizlərdən kim İordaniyada olub, hə? İordaniyada bir bina başqasına oxşamır. Hər bir bina nə inir? Orijinal poema təsir bağışlayır. Nədir qızım? Nədir o içki? Nədir bala? Bəhram müəllim, usta Zeynal zəng eləmişdi. Deyir Azad ölüb. Hə, lap yaxşı, lap yaxşı. Necən ölüb? Ölüb də. Umir. Skançalsa. A necə skançalsa? O indicə yanımda idi ki. Aho, dadına batdıq ki. Nəbət bə hadisə baş verib o? Balalarım. Bədbəx hadisə baş verib. Rəhmətə gedənimiz var. İclası təxirə salıram. Gedə bilərsiniz. Sabah 12-də hamınız burada olun. Dediklərimi yadınızda saxlayın. Siz gərək elə binalar ucaldasınız ki, haqqınızda nə olsun? Bədii əsərlər yazılsın. Nəfçi qurban yadınıza gəlir. Nefçi qurban bir oğlandı şirin dil, gülər üzlü safir əhli qəhraman, o bir köhnədən işçidir elə bil, la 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 la. Nəysə, rəhmətə gedənimiz var. Bax, deməyim odur ki, əmək adamı belə olar, elə işlədi, elə çalışdı, elə xarubələr göstərdi ki, haqqında bədii əsərlər yazıldı, mahnılar bəstələndi, gərək bənnalar. İnşaatçılar haqqında da bundan gözəl, bundan qiymətli bədii əsərlər yazılsın, mahnılar bəslənilsin, nəğmələr qoşulsun. Nəysə, indi gedə bilərsiniz. İşə baxı, kaş bu kişi mən mükafat alandan sonra öləydi. Vaxt tapdı da ölməyə, tamam ruhdan düşdüm, əsər yazacaqdım. Qarabağdan. İndi bu vəziyyətdə mən necə yazacam o əsəri? Necə dedə o rəy verənin adını? Surxay Elcanlı. Onu da da onun o vizit kartı. Gərək indi onu axtarım, tapım, xəcalətindən çıxım. Gərək. Yəqin jürinin sədri indi olar. Amma Azad heç ölməli adam deyildi. Necə yüz yol adamıydı. Ustalardan şikayəti necə romantik, poetik tərzdə deyirdi. Allah rəhmət eləsin. Nə var ha, nə istəyirsən? Bəhram müəllim, necə bilirsiniz? Bəlkə albumu özümcədir. Lazım deyil. Bəhram müəllim, işitmişəm idarəmizə ixtisar göstərmişəm. İstəyirəm biləsiniz ki, mən təkcə fotoqraf yox, eyni zamanda usta dizaynerəm. Bura uşaq-muşaq yeri deyil, Bəhram müəllim. Sizə usta, peşəkar işini bilən bir mütəxəssis lazımdır. Təklif edirəm ki, o izikdir, nəcibindir. Onu mülaxəs edir, mən onun içində aparım. Bir
gideceğim aşa. Ben telesirem Ali. Gelersen sonra söhbet eliyerek. Herhalde o iyi çıktı Nesli bildi. Onu reddedeyim buradan geçin. Ne? Öyle temizle. Özle geldi. Can bacı oğlu. Bayağıdan Behram Mellim'e sen tarifleyeceğim. Sesliyim ben. Bu kocası bakıram Gurbatuş. No. Мне нужно с вами серьезно поговорить. У меня появились новые факты. Эл, чекин меннен! Сіз не тар адамларсыз, а? Эл, өзге вақты бір-бірізе дост, кардаш дейсіз. Фүрсет түшен кімі, баш дейсіз, сарват кімі гейбет, а? Bakıram Gurbatıç. Behram Mellim. Bacım. Behram Mellim, siz ne dersiniz? Bacaoğlu'nun hatırını ben dünyalar kadar isteyeceğim. Siz bizi kimden seser sanmışsınız? Can Bacaoğlu. Buyurun. Siz kimden seser sanmışsınız biz Behram Mellim? Akşi, bayaktan sen döldün mene diyen ki ha. İzki çıkardı işten, onun yerine ben işleyerem. Bir maaş ha. Ne? Ben? Ne var? Harda? Ах, вот как! Значит, самой спиной. А бе, сен ялвармурдын ка? Алик реддиле, мен хэм да фотограф, а? Бахрам Гурбатыч, клянусь, вы меня не так поняли. Дай-дай, папачаны. Ага, демек беле, менім іш ерме гөсімішдің, жындырым бірі жындыр. Сам тряпка. О, два! Сам был кусты. Ай, сен оле! Да. Сам сдохни, сучка я. А вы менем ганчу? Да. А вы ганчу, сен неслин, неслин, эздадун бы. Эссюда мер, чопоёглы. А твои предки, козлы. Не? И ты, козёл старый. А? Я тебе рога обломаю сейчас. Сене ахзы джерам мен. Стукаш несчастный. Кафтар бир кафтар. Ой! Ой! Кафтар бир кафтар! Ала! Мене чим ачушан? Ха? Ала! Oya, kadrlar şöbesine tapşır. Bunların ikisinin de emirlerin versin koltuklarına. Ha, kapıya da degin ha. Sabahdan ikisini de içeri bırakmasınlar. Da boş. Çık başı böyle millet. Ay. Pisim ol, pisim ol. Şükür Allah'a, şükür Allah'a. Ay yezine. Mellim yaman korkutmuşsun abi ya. Mellim canı 100% ile bildi çok söz. Ölmüşsün. Ölmemişim. Ama öylesin. Ay yezine. Sana kurban olum. Bir de ele zarafat eleme. Ele stres geçirdim ki, ele stres geçirdim ki. Bir hafta ben hiçbir şey yiyebilmem. Öğrenemeyim ben yezine. Evet. Ay can. Dediler ki... ...sabirlerin nefçeleri... ...lev olunur. Dediler... Bilirim yezine, bilirim. Sen hiç narahat olma. Bir şey fikirleşip taparak da, bir şey. Deyende... ...sen filatelistler cemiyetinin üzvüsün. Ne üzvüyü? Sedri ya. Şöyle benim için sedrin başına. Yezine sen öl. Ağlıma ehla bir ideye gelip. Yine? Yezine, filatelistlerin bir müsabıkasını geçiririk. Bəsdi, bəs heç bir müsabıkasını geçirən deyirəm. Bacı qarda çıxartdınız məni yoldan. Mən axmaqda sizə qulaq açdım. Mən sizi... Əsəbləşmə, sənə qurban, əsəbləşmə. Sənə qurban olay, nə oldu sənə? Ayşe, ə? Ay yezine, sənə, özvən al, özvən al, özvən al. Ala su getirin oradan, tez eləyin. Ne oldu Ege bu kişiye? Cım. Hesap can sağlığı da ya Melli. İç. Salam Melek. Şerefim sana.
Allah rahmet eylesin. Ölüye de rahmet var, diriye de. Geç içeri, buyur. Ne yaxşı, şükür ki salamam. Daha zəhmət çəkirsin. Mən öldüm xəcalətimdən. Vallahi evdə görsə nə gündürdü. Təmir olunurdu. Yaxşı. Buyurun, sən Allah, buyurun. Yaxşıdır. Buyurun, buyurun. Su verin, Məhrəm bəy. Vay, Azad müəllim, narahat olma. Sənə çox danışmaq olmaz. Yaxşı, lap yaxşı. Bu saat həkimlərə zəng eləyim, gəlib tökülüşsünlər bura. Hazırdır. Və baxsınlar sənə. Yaxşı ya. Harada da ya, zəhrim az. Sən Allah zəhmət çəkməyin, xəcalətsiniz. Bu saat. Məhrəm müəllim. Necə də gözəl insansız. Necə də nəcib insansız, Məhrəm müəllim. Heç bilmirəm sizin xəcalətinizdən necə çıxacaqam. Heç bilmirəm. Sizə necə deyim? Müsabiqənin nəticələrini ləğv elədilər axı. Elə ona görə halım xarab oldu. Deyirlər, qurultay qabağı birlik tərəfindən keçiriləcək. Yuxarıdan göstəriş belədir. Bəhrəm əli. Bəhrəm əli. Nə olundu? Bəhrəm əli. Necə yəni? Ləğv olundu. Bəhrəm əli, sakit ol. Hay. Niyə? Səbəbi. Səbəbi nədir? Deməli oynaq olmayacaq. Deməli mükafat olmayacaq. Bəhrəm əli. Sakit olun. Ola bilməz. Ola bilməz. Yox. Yox. Yavaş, ayağını... Geç, ayağını, ayağını, geç, ayağını. Ayağını, geç. Bu ne adam o? Buna benzin çaktırma ola. Ne oldu ya bu kişiye? Ejdaha kimi idi sərsər. Ne pis gündü bugün dayı oğlu? Ha? Bu qonşular yuxarıdan su tökməsiydilər. Heç mi olmayacaqdı? Vallahi. Acan. Gelənçi yeri bir de biz hardan tapacaq. Vallahi ne bileyim. Bəhrəm müəllim. Ay Bəhrəm. Bəhrəm müəllim. Ayağım gəldi ona, ayağım gəldi. Cəhənnəm olsun, Mustafa. Cəhənnəm olsun, mükafat. Bəhrəm müəllim. Hamısı cəhənnəm olsun. Bəhrəm müəllim. Bəhrəm müəllim. Bəhrəm müəllim. Bəhrəm müəllim. Bəhrəm müəllim. Ay Bəhrəm müəllim. Bəhrəm əlim, əsər özü göndərərik təzə müsabıqı. Özüm adam taparam ona. Mükafatı sizə verəcəklər, valla. Valla sizə verəcəklər, Bəhrəm əlim. Yetim qoymayın bizə, Bəhrəm əlim. Qoy bu təmiri qutaram. Yoxsa mən də ölərəm. Bəhrəm əlim, ay Bəhrəm əlim. Fəsillər yarışsa, fəsil ilə qarışsa, il ömürlə barışsa, ömür alar mükafat. İl ömürlə barışsa, ömür alar mükafat. Mükafat,
üstte dolgar. Kim